Sentyabrın 20-sinde gece saatlerinde hərbi hissələrdən birində naməlum şəraitdə Azərbaycan ordusunun müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu əskər Məmmədov Elyar bəy Beyqalı oğlu həlak olub. Müdafiə Nazirliyi məlumat verir ki, hadisə ilə bağlı hazırda istintaq prosedurları başlanıb. Müdafiə Nazirliyinin rəhbərliyi həlak olan hərbi qulluqçunun valideynlərinə və yaxınlarına dərin hüzünlə başsağlığı verir.